Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Mən Aytəc Yusifova növbəti ədəbiyyat videosu ilə qarşınızdayım. Bugünkü mövzumuz Qasım bəy Zakirin Badi Səba mənim dərdi dilimi şeiri olacaq. Digər adı rədifi isə Dedin nə dedi? Rədifli qoşmamız da gedir. Birinci başlayaq şeirimizi oxumağa, daha sonra onun haqqında təhlilə baxaq. Badi Səba mənim dərdi dilimi, ol bütü zibaya dedin nə dedi? Ahun aləm asimanə yetdiyin, gərdəni minayə dedin, nə dedi? Burada bəzi sözlərimiz var ki, onların mənasını bilməliyik. Badi səba. Badi səba səhər yeri deməkdir. Çünki bəzən testlərdə bu sözləri verir, aşağıda da mənaları verir, uyğunlaşdıracaqsınız. Büt ziba isə büt deməkdir. Gözəl, bərli, bəzəkli bir büt deməkdir. Ziba, bərbəzək. Büt isə elə büt deməkdir. Daha sonra burada yoxdur. Ahun aləm də ahnalədir, bilirsiniz. Düşüb ayağına sən o zalımın, söylədin mi necəliyin halımın? Onun həsrətindən rəngi alımın, döndüyün heyvaya dedin, nə dedi? Baxın, burada məsələn, rəngi alımın bəlkə sizi çaşdıra bilər, amma allı rəngdə, qırmızı rəngdə olan rəngimin, yəni dərimin rənginin heyvaya döndüyünü dedim mi? Bunu demək istəyir. Görsəydin, varmı məni bimarə? Nüxsəyi hüsnündə onun biçarə. Dildə istirabə, təndə buxarə, sərimdə sevdaya dedin, nə dedi? Burada bəzi sözlər var, məsələn, bimar. Bimar xəstə deməkdir, bilirsiniz. Çox eşidirik bu sözü. Daha sonra baxaq, burada nə var? Məsələn, istirab var, əzab əziyyət, bilirsiniz. Daha sonra buxar, elə buğ deməkdir, bilirsiniz. Sərimdə sər başdı, bilirsiniz. Gedək aşağı. Qəm əlindən payı bəstə olduğum, hal pərişan, dil şikəstə olduğum. Bəstər möhnətdə xəstə olduğun, gözləri şəhlaya dedin, nə dedi? Payı bəstə var burada. Payı bəstə nə deməkdir? Ayağı bağlı. Qəm əlindən, yəni ayaqların bağlıdır artıq. Ayağı bağlı. Hal pərişan, yəni pis vəziyyətdəyəm. Bunu demək istəyir. Qəm dolu, kədər dolu demək istəyir. Daha sonra bəstəri möhnət var. Belə deyək, dərd, qəm yatağı deməkdir. Qəm içində, dərd içində olduğunu ifadə edir. Sərasər fələyin şəmsümahına, tamam yeryüzünün qibləgahına, Zakirin əhvalın xublar şahına ağlaya-ağlaya dedin, nə dedi? Baxın, burada xublar şahı var. Təhlildə də deyəcəyik bunu. Sevgilisini xublar şahı adlandırır. Yəni, ən gözəl, xub yaxşı deməkdir. Yaxşıların şahı bu deməkdir. Daha sonra burada nə var? Elə bir söz yoxdur mənasını bilmədiyimiz. İndi başlayaq təhlilinə. Birinci yadımızda saxlayırıq ki, bu qoşmadır, janr olaraq qoşmadır. Daha sonra məhəbbət məzmunlu qoşmadır. Məhəbbətdən əlavə dərd qəmdir bunun əsas məğzi. Yəni, sevgilisindən ötürü darıxıb, onsuz günləri xoş keçmir, sevdiyindən xoş üz görmür, mehriban, xoş rəftar görmür və bundan ümitsiz deyil, amma şikayətçi də deyil. Yəni, ahnalə eləyir, onun halını soruşmur, yadınızda saxlayın, öz halını Badi Səba'ya deyir ki, ona çatdır necədir. Burada baxın, yuxarıda deyir, Badi Səba mənim dərdi dilimi, ol büti zibaya dedin, nə dedi? Bəzi təhlillərdə bizə çaşdırmaq üçün deyir ki, Badi Səba'ya deyir ki, git gör sevgilimin halı necədir. Xeyr, o başqa şeirdir. Burada əsas, dərddən qəmlən rəngi heyvaya dönüb, saralıb, pis vəziyyətə düşüb, amma ümitsizdimi, ümitsiz deyil, onu unutmuruq, ümitsiz deyil. Burada müraciət var, unutmuruq. Badi Səba'ya müraciət var. Özünə müraciət yoxdur. Amma desə ki, özünə müraciət eləyir, səhvdir. Ümumiyyətlə, müraciət var desə, doğrudur. İndi keçək, məzmunundan danışdıq, biraz da formasından danışaq. Qoşmadı dedik. Qoşmadısa hansı növdədir? Lirik növdədir. Hansı vəzindədir? Heca vəznindədir. Tərənnüm var, yadınızda saxlayırsınız.
tərənnüm, müsbət məzmunlu şeirlər dolur. Deyəcəksiniz, bu axı dərddən qəmdən danışır. Dərddən qəmdən danışsa da ümidsiz deyil. Buna görə müsbət məzmunludur. Tərənnüm bütün lirik növdə olan şeirlərdə olmur. Müsbət məzmunlu şeirlərdə olur. Məsələn, satiradırsa, burada tərənnümdən söz gedə bilməz. Yadınızda saxlayın, bəzi yerlərdə deyir ki, sonda müəllifin təxəllüsü işlənib. Xeyir, təxəllüsü yox, adı işlənib, unutmursunuz. 5 bənd, bəndləri yenidən sayı da bilərik, ikisi buradadır, üçü də burada. 5 dənə bəndimiz var. Klassik şeirin əlamətləri özünü göstərilmi? Xeyr. Klassik şeir dedikdə əruz vəzni nəzərdə tutulur. Burada klassik şeir deyil. Daha sonra dedik, müraciət yoxdur, adı çəkilir. Sonra nəyi unutmuruq? Burada desə ki, lirik qəhrəmanın sevgisi ilə məşuqənin gözəlliyi qarşılaşdırılır. Desə, səhvdir. Lirik qəhrəmanın sevgisi ilə məşuqənin və yaxud sevdiyinin gözəlliyi qarşılaşdırılmır burada. Daha sonra bir təhlil cümləsi də var ki, sevgilisinin ona belə davranışı, soyuq münasibəti, əğyarın, yəni başqa birisini sevdiyi üçün və yaxud da bədxah adamların, pis adamların əməllərin səbəbidir bu. Bu da yanlışdır. Çünki belə bir şey şeirimizdə yoxdur. Lirik qəhrəmanımız dərin məhəbbətlə sevir, unutmuruq. Dərin məhəbbət var. Ümitsizliyə qətiyyən düşmür, necə ki, Füzulidə də buna bənzəyən təhlillər etmişdik. Günü xoş keçmir, halı pisdir, heyva kimi dərdindən saralıb, yer üzünün qibləgahı adlandırır. Yer üzünün qibləgahı adlandırır, xublar şahı adlandırır sevdiyini. Bir də desə ki, lirik qəhrəman öz sevgisini, öz istəyini, arzusunu, öz hisslərini heç kəs ifadə etmir, bu yanlışdır. Çünki badi səba var axı. Badi səbaya nə deyir? Söylədim mi necəliyin halımı? Deməli, o halının necə olduğunu deyib. Öz dərdini, qəmini açıb. Öz deməli, hisslərini deyib ki, badi səbaya, ona da deyir ki, getməliyim halımın necə olduğunu de. Bundan əlavə, dərd qəm yatağına düşüb, orada nə idi? Bəstəri möhnət var idi, düzdürmü? Desə ki, rədd cavabı alır sevgilisindən, rədd cavabı almır qətiyyən. Çünki ümumiyyətlə, rədd cavabı və yaxud müsbət bir cavabdan söhbət gedə bilməz burada. Ümumiyyətlə, bu məsələ bizim üçün aydınlaşmır. Çünki biz onun cavabını bilmirik ki, bu hansı cavabı verir. Bundan əlavə, əgər desə ki, məşuqənin ayağına düşən aşiq öz halını bəyan eləyir, bu da yanlışdır. Çünki orada ayağına düşməkdən danışmır, hətta özü də getmir. Özünün yerinə badi səbanı göndərir. Daha sonra burada əgər desə ki, rəqib, bədxah adam, əğyar, bunların hər birisi yanlışdır. Çünki bu yoxdur, sadəcə bir dənə obrazımız var, aşiqdir. Bir də badi səba var ki, o da obraz olaraq iştirak eləmir, sadəcə ən əvvəldə ona müraciət eləyir və istəyir ki, dərdini, qəmini, hisslərini gedib məşuqəyə danışsın. Yəni, desə ki, aşiqin rəqibi var və yaxud da desə ki, həmin rəqibi, bədxah adamlar, əğyar və s. bu kimi mənfi xüsusiyyəti daşıyan insanlar desə ki, aşiqi gözdən salmaq istəyir və s. bu fikirlərdə yanlışdır. Şeiri təhlil etməyimizin əsas səbəbi nə idi? Badi səba ilə bağlı başqa bir şeiri də var Qasım bəy Zakirin. O bizim təhlilimizə düşmür, amma bir neçə misrasını demək istəyirəm qarşılaşdırmağınız üçün. Orada da belə badi səba ilə başlayır və deyir ki, badi səba söylə mənim yarıma, gözəllər çıxıb da seyranə gəlsin. Bu gəlsin rədifli qoşmamızdır bizim. Təğafül etməsin işrət çağıdır, içilir hər yerdə peymanə gəlsin. Bu gəlsin rədiflidir, bu da badi səbaya müraciətlə başlayır. Orada yarına nələrisə söylə deyir, yarıma söylə ki, gəlsin demək istəyir. Bu şeyimizdə isə dedin nə dedi də isə. Badi səbaya deyir ki, yarıma mənim dərdimi, mənim hisslərimi danış. Yəni, o şeirlə bu şeiri qarışdırmayın. Çünki bəzən o şeirin təhlilində olan bir neçə cümlə var ki, bu şeirə daxil eləyirlər və təhlil cümləsi olaraq bizə verirlər. Bu
tamamilə yanlışdır. Qasım bəy Zakirin yaradıcılığı üçün doğru ola biləcək cümlələr var. Amma bizə bu şeir üçün doğru deyil. Çünki burada yarını çağırmır, yarına dərdini danışmağını istəyir. Şeirimizin təhlili bu qədər. Əsas yadınızda saxlayacaqsınız dediyimiz cümlələrin, təhlillərin hər birisini və təbii ki, sözlərimizin mənalarını ki, Badi Səba nə deməkdir və yaxud Nüshəyi Hüsn nə deməkdir, səhv etmirəmsə bayaq elə bunun mənasını demədik, ötürdük. Nüshəyi Hüsn, hüsnündə, yəni çöhrəsində deməkdir, simasında, üzündə. Nüshə isə tilsimli deməkdir, nüshəyi, tilsimli çöhrə, tilsimli sima aid deyə bilərik buna. Təhlilimiz bu qədər. Növbəti təhlillərimizdə görüşərik. Əlavə sualınız olarsa və yaxud demək istədiyiniz bir şey olarsa aşağıda rəy bölmələrində yaza bilərsiniz. Videomuzu bəyəndinizsə bəyənməyi və kanalımıza da abunə olmağı unutmursunuz. Ödənişli dərslərimizdən də yararlanmaq üçün burada qeyd olunan əlaqə nömrəmizlə əlaqə yarada bilərsiniz. Sağ olun, görüşərik.